Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Yanvar ayının 10-u, həftənin şənbə günü 2026-cı ildir. Son dəqiqə bir xəbərimiz var, onu nəzərinizə çatdırırıq. Qış mövsümünün bəzəyi olan qar yaxın günlərdə Bakıya gələcək. Yanvar ayının 16-sından etibarən Bakıda sulu qar yağışının başlanması gözlənilir. Proqnozlara əsasən yağıntılar yanvarın 22-sinədək müşahidə olunacaq. Bu müddət ərzində hava temperaturu nisbətən aşağı düşəcək. Yanvar ayının sonuna qədər isə sulu qarın fasilələrlə yağması gözlənilir. Bal deyirdiniz, may balı. Varınızdır qardaş, qalıb yoxsa qalmayıb. Baxın may balı varımızdır. Hal-hazırda da elə sizə balona may balından töküb göndərir. İnşallah Allahın köməliyi ilə bunu Şəmkir rayonuna göndərir. Şəmkir rayonu Şiştəpə kəndinə. Kim də əgər istəsə Azərbaycanımızın bütün şəhər və rayonlarına göndərib çatdırmamız tam pulsuzdur. 051 546 39 39 nömrəsi ilə əlaqə saxlayın. Zəng eləyib sifariş eləyirsiniz. Düz ünvanınıza qədər çatdırmanı biz də sizlər üçün pulsuz eləyirik.